Prezident İlham Əliyevin tapşırığı ilə icra olunan yeni sosial dəstək proqramı çərçivəsində bir dəfəli ödəmə ilə təmin edilən müharibə əhalilərinin sayı artıq 15 minə ötüb. Proqram 1997-ci il avqustun 2-sinədək hərbi xidmətdə olarkən aldığı xəsarət nəticəsində 50 müəyyənləşdirilmiş şəxslərin, vəfat edənlərin vərəsələrini əhatə edir. Onlara proaktiv qaydada bir dəfəli ödəmə təyin olunur. Elektron sistemlərdə, arxivlərdə 1997-ci ilin 2 avqust tarixinədək hərbi xidmət zamanı aldığı xəsarətlə bağlı məlumat olmadığı üçün bir dəfəli ödəmə təyin edilməmiş şəxslər, habelə bir dəfəli ödəməni alma hüququ olan şəxs vəfat etmişsə, vərəsələri müvafiq sənədləri təqdim etdiyi də onlara da ödənişlər təyin olunaraq hesablarına köçürülür.